Əziz dostlar, yeni bir mənzil çəkinə gəlmişəm. Xırdalan şəhərində Bakı-Sumqayıt yolunun kənarında yerləşən yeni tikili 16 mərtəbəli binanın 16-cı mərtəbəsində qanuni mərtəbədir, tavanı betonlu. Binanın iki sürətli müasir lifti və yeraltı dayanacağı var, geniş həyəti var. Əsas Sumqayıt Bakı-Sumqayıt yolunun tam kənarında yerləşir. Binanın arxasında dayanacaqdır. Əziz dostlar, marşrut xətləri şəhərə gedən hamısı binanın tam yaxınlığında yerləşir. Ümumi sahəsi 65 kvadrat təşkil edir. Ən əsası Qubçalıda yeni mətbəx mebeli ilə təchiz olunub, qiymətə daxildir əziz dostlar. Buradan eyvana çıxış var. Otaqların ölçüləri həqiqətən də yaxşıdır, genişdir. Geniş belə bir eyvan hissəsi, mənzilin də baxışı Ceyranbatan gölünə də əziz dostlar. Blue City Qafqaz Universitetinə də yaxın bir ərazidir. İki otağa düzəlmə də əziz dostlar. Əsas qapıdan giriş hissədə düz irəlilədikdə burada belə bir yataq otağı, evin ölçüləri, otaqların ölçüləri həqiqətən də yaxşıdır dəyərli dostlar. Dəhlizi ilə və sonda son Əsas qapıdan giriş hissədə geniş belə bir dəhlizi, sağ tərəfdə isə ümumi sanuzeli. 105 min manat qiymət təyin olunub. 055 244 66 65 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz.